Səlim Özdəmirin Səmərəli İş Həyatı kitabından sizin üçün bir hekayə oxuyacağım. Bir çox gənc Amerikalı kimi zənci Johnny-nin də ən böyük arzusu zəngin biznesmen olmaq, cəmiyyətdə nüfuz qazanmaq idi. Həyatda idealı dünyanın ən varlı adamı sayılan Bill Gates idi. Eşitmişdi ki, bu şəxs universitetdə təhsilini yarımçıq qoyub, kompüter texnologiyalarının istehsalı ilə məşğul olan Microsoft şirkətini yaradıb və az müddətdə milyarder olub. Johnny də imkansız ailədə böyüdüyündən mükəmməl təhsil ala bilməmişdi. Bəlkə də Bill Gates-in şəxsiyyətinə maraq da bununla bağlı idi. Bir gün qəzetdə oxudu ki, Microsoft şirkətinə süpürgəçi tələb olunur. Yubanmadan şirkətin ofisinə müraciət edib ərizə yazdı və tərcümə halını kadrlar şöbəsinə təqdim elədi. Təyin olunan gün gəlib psixoloji testdən keçdi və ona bildirdilər ki, işə qəbul olunur. Sevincinin həddi hüdudu yox idi. Johnny-nin özünə inamı çox idi. Bilirdi ki, süpürgəçi vəzifəsində çox qalmayacaq. Xəyallarında düşünürdü ki, bir gün şirkətin dəhlizində Bill Gates-lə rastlaşacaq. Ola bilməz ki, böyük biznesmen ondakı fərasəti duymasın. O, Johnny-yə daha məsuliyyətli işlər tapşıracaq və günlərin bir günü bu gənc oğlan Bill Gates-in sağ əli olacaq. Lakin birdən-birə xəyalları puç oldu. Kadrlar şöbəsində işləyən qız Johnny-nin şəxsi anketini doldurmaq üçün ondan elektron poçt ünvanını soruşdu. Johnny utana-utana dedi, mən hələ kompüter almamışam, ona görə də elektron poçt ünvanını açmamışam. Qız təəccüblə ona baxıb soyuqqanlı tərzdə dedi, bağışlayın, şirkətimizin prinsiplərinə görə elektron ünvanı olmayanın özü də mövcud deyil və bu səbəbdən biz sizi işə götürə bilmərik. Johnny başını aşağı salıb küçə ilə gedirdi. İndi o Microsoft-da, hətta Bill Gates-ə də nifrət eləyirdi. Mən sizə kim olduğumu göstərəcəm. Siz məni işə götürmədiyinizə peşman olacaqsınız. Nəhayət dayanıb ətrafına baxdı. Burada böyük bir bina var idi. Deyəsən, hərbi idarə idi. Maşından düşən zabitlər qapının ağzında ayaq saxlayıb, çəkmələrinin tozunu silir, sonra içəri daxil olurdular. Kiçik biznesə başlamaq üçün pis yer deyil, deyə Johnny düşündü. Ertəsi gün o, 20 dollar pul verib ayaqqabı təmizləmək üçün ləvazimatlar aldı və həmin binanın yanında özünə yer tutdu. İdarəyə gələn zabitlər məmuniyyətlə ona müraciət edirdilər. Johnny çox səylə çalışırdı, həm də başa düşürdü ki, zabitlər tələsirlər, odur ki, 2 dəqiqəyə onların çəkməsini par-par parıldadırdı. Elə birinci gün o, 30 dollar pul qazandı. Sonrakı günlər gəliri daha da artdı. Bir aydan sonra Johnny yaşadığı zənci məhəlləsindən tanış bir oğlanı öz yerində oturtdu və yaxşı işləyəcəyi təqdirdə gününə 20 dollar pul verəcəyini dedi. Savadsız, işsiz bir Amerikalı zənci üçün bu yaxşı məvacib idi. Odur ki, oğlan məmuniyyətlə razı oldu. Johnny isə 3 din yuxarıda polis məntəqəsi qarşısında yeni ayaqqabı təmizləmə yeri açdı. Bir ildən sonra Johnny-nin şəhərdə 20-yə yaxın ayaqqabı təmizləmə məntəqəsi var idi. O artıq özü işləmir, yalnız işçilərə nəzarət edirdi. Johnny kiçik uğurlarla kifayətlənən adamlardan deyildi. Texnikaya böyük həvəsi olan bu gənc indi də ayaqqabı təmizləyən elektrik qurğu üzərində işləməyə başladı. Mütəxəssislərin köməyi ilə o bu qurğunun ilk modelini yaratdı. Lakin qurğu fırçaları insan əli kimi işlədə, müxtəlif ölçüdə və formada olan ayaqqabıların bütün hissələrini lazımınca təmizləyə bilmirdi. Onda Johnny diş fırçaları hazırlayan konstruktorları da bu işə cəlb elədi. Nəhayət, avtomatik ayaqqabı təmizləyən qurğu hazır oldu. Johnny onun satışı üçün idarələrlə, reklam şirkətləri ilə danışıqlar apardı. O, bankdan kredit götürüb ayaqqabı təmizləmə aparatının kütləvi istehsalına başladı. İdarələr bu qurğunu məmuniyyətlə alıb ofisin girişinə qoydular ki, işçilər və qonaqlar daxil olarkən ayaqqabılarını təmizləyə bilsinlər. İllər keçdi, artıq Johnny-nin qurğuları dünyanın bir çox ölkələrində satılırdı. Bir gün Johnny 600 milyon dollarlıq mülkiyyətini sığortalamaq üçün bir şirkətə müraciət elədi. Sığorta agenti öz xidmət paketini göndərmək üçün ondan elektron ünvanını istədi. Amma qəhrəmanımız yenə də elektron poçtunun olmadığını dedi. Sığortaçı, çox maraqlıdır. Sizin elektron ünvanınız olmadığı halda belə nəhəng bir şirkət qura bilmişsiniz. Göründü, elektron poçtunuz olsaydı nələr eləyərdiniz deyə təəccübünü gizlədə bilmədi. Johnny isə əhvalını pozmadan,
Elektron ünvanım olsaydı, indi Microsoft'da süpürgəçi işləyirdim, dedi.